Oğlanda öyle bir karizma var ki adam bakanda bir de bakmaz. Mövzumuz nedir? Fel bağlama. Fel bağlama. Demeli fel bağlama neyin xüsusiyyətlərini daşıyır? Felin ve zərdin xüsusiyyətlərini. Demeli ikinci tiksəsinin xüsusiyyətini daşıyır. Bu ikili xüsusiyyətləri daşıyan biz indiyə kimi məsdər və fel sifət keçmişik. Orada feylə ait xüsusiyyətlər demişdi, yadınıza gəlirsə. Məsələn, hərəkət bildirmək. Sonra, təsdiq inkar olmaq. Sonra, təsirli və təsirsiz olmaq. Təsirli və təsirsiz. Bilirəm, bilməsəm, gördünüz ki, ilişdim, onda deyək, yaxşı. 4. Deməli, hərəkət bildirmək, təsdiq inkarda olmaq, təsiri təsirsiz olmaq, növ bildirmək. Növ bildirmək nə demək? Yəni, qramatik məna növlərdən birində olmaq. Sonra bir də təsirli, təsirsiz, təsdiq inkar, növ bildirmək, bir də ətrafına söz toplamaq. Nəysə, bunlar deməli feili bağlamanın feili ait xüsusiyyətləridir. Məsələn, baxaq da, tutaq deyirəm ki, yazılanda. Sözün kökü yaz, ıl, məhcun növün şəkilçisi, anda feili bağlamanın şəkilçisi. Düzdür, şəkilçilər deyəcək. Hərəkət bildirirmi? Hərəkət məzmunu var da, düzdür. Təsdiqdədir, inkarda da işlədə bilər, yazılmayanda. Təsirli feildir, təsirsiz. Yazıl. Nəyə yazıl? Təsirsiz feildir, deməli, olur. Növ bildirmək var mı? Elə burada görsünüz, məhcun növün şəkilçisi. Deməli, növdə bildirir. Ətrafına söz toplamaq nədir? Məsələn, qabağında işlənə bilər, iclasa yazılanda, dərsə yazılanda, nə bilim, imtihana yazılanda. Bu şəkildə işlənə bilər. Qarşında işlənən söz onun tabiliyində olur. Və beləliklə, hərəkətə aid xüsusiyyətləri feil bağlamanın bulardır. Bəs zərfə aid xüsusiyyətləri nə olmuş olur? Ona baxaq. Zərfə aid xüsusiyyətləri qeyd edirik. Bu nədir? Zərfə aid xüsusiyyətləri hərəkətə aid olmaq. Hərəkətə aid. Hərəkətə aid olmaq nədir? Məsələn, deyir ki, evə çatanda xəbər elə. Və yaxud da deyirəm ki, qaça-qaça gəldi. Qaça-qaça sözü feili bağlamadır. Gəldi feilinə aid. Sözü. Sonra, iki, deməli, tərz, zaman, kəmiyyət bildirir. Məsələn, qaça-qaça gəlmək elə bayaqdın, tərzini bildirir. Evət çatanda xəbərlə, çatanda zamanı bildirir. Kəmiyyət, ələmdar doyunca yedi, deməli, bu da nədir? Kəmiyyət. Bu cür olur. Sonra, zərfin suallarına cavab verir. Məsələn, yəni bu xüsusiyyətləri daşıyır. Cümlədə də hətta belə də bir şey yaza bilər. Cümlədə zərflik olur. Biz zərflərdə deyirdik ki, cümlədə bütün cümlə izlər ola bilər. Əsas zərfliyi olur, zərflər. Ən çox zərfliyi olur, amma buna baxmayaraq, mübtədə də ola bilər, tamamlıq da ola bilər, xəbər də ola bilər, təyin də ola bilər. İsimləşəndə mübtədə xəbər olur, sifətləşəndə təyin ola bilər. O da ən çox hansı sözlərdir? Yuxarı aşağı sözləri, yadınıza gəlirsə gəl. Yuxarı aşağı sözləri elə idi. Burada isə, vaxt cümlədə feili bağlamalar zərflik olur, başqa bir şey də olmur. Yəni, feili bağlama nə isimləşmir? Nə feili bağlamanın şəkilçisinin üstünə şəkilçi artıra bilməlisiniz. Yəni, onun sözünün üstünə söz demək olmaz. Yəni, çox belə sözü kəsərli, qissəsidir sözdür. Deməli, feili bağlama nələrlə yaranır, onu yazaq. Deməli, bax, şəkilçiləri. Qıb, ib, ub, üb. Ara, qərək. Bu şəkilçilərlə yarananlar nə bildirir? Hərəkətin zamanını bildirə bilər. Təzi bildirə bilər. Bir də nə bildirə bilər?
Səbəb. Sonra hərəkətin zamanını, yalnız zamanını bildirənlər. Anda, dıqda, dört cür yazılır. Sonra dıqca, arkən, anda, bir de armaz. Bu şəkilçilərlə yaranan feili bağlamalar nə bildirir? Yalnız və yalnız zaman. Yalnız və yalnız zaman bildirir. Sonra var şəkilçisi feili bağlamanın A-A şəkilçisi. E-E, A-A. Mürəkkəb sözlərdə işləyir. Qaça-qaça, gürə-gürə. Bu nə bildirə bilər? Yalnız tərz. Hərəkətin tərzini bildirə bilər. Başqa bir şey də bildirmir. Qaça-qaça gəldi, danışa-danışa yazır və s. Sonra var ınca şəkilçisi, ınca. Inca, inca, ınca, ınca. Bu nə bildirə bilər? Bu bildirə bilər bir zaman məzmunu. Və bir də bildirə bilər, baxın, burada yazmadığım bir şey kəmiyyət. Kəmiyyət bildirə bilər. Bayaq dedim, ey, əlamda doyunca yedi. Baxan ön cümlədir, ınca şəkilçisi. 2, 4, 6, 8, 10. Deməli, bizə bir dənə şəkilçi qaldı. Daha doğrusu, bir dənə yox. Bu andan iki dəfə yazmışam, İbrahim. Bir balacaq. Bir eləsək görən nə tər var. Hə, sonra nə var idi? Madan. Bir dənə mamış. Bu iki şəkilçisə nə bildirə bilər? Bir zaman bildirə bilər. Bir tərz bildirə bilər. Bir də nə bildirə bilər? Şərt. Bir dənə də şəkilçi var, o kitabınızda yoxdur. Bu mış var, mış. Bu mış hər yerdən çıxır da, mış kimi bir şeydir. Bu burada da var. Amma bu gizlənmişmişdi burada. Bu feil bağlama şəkilçisi kimi işlənə bilər? Necə işlənir? Özə zaman bildirir. Zaman. Məsələn, deyirəm ki, gecədən xeyli keçmiş qonaqlar gəldilər. Deməli, burada fikir verin, gecədən xeyli keçmiş, nə vaxt, nə zaman? Gecədən xeyli keçəndə, anda əndənin əvəz oluna bilir. Zaman məzmunu bildirən xeyli bağlama şəkilçisidir. 12 dənə şəkilçidir. Bunlar qeyd edəyəni sizdə. Qabağındakı məzmunlarla kitabımızda yox. Və bunların indi məzmununa baxaq. Baxın, ıb şəkilçisi nə bildirə bilər, dedik. Zaman bildirə bilər, təz bildirə bilər, səbəb bildirə bilər. Şifahi şəkildə cümlələrdə deyəcək. Bax, məsələn, deyirəm ki, zaman bildirəndə işlərini qurtarıb məktəbə gedir. Elə? Nəkər oldu? Hə, deməli, zaman şəkildə işlərini qurtarıb evə getdi. Nə vaxt, nə zaman? Özü zaman bildirdi mi? Və yaxud da tərz bildirə bilər. Məsələn, deyirik ki, Kənan dərsdən qaçıb evə gəldi. Necə, nə cür, nə tərzdə? Dərsdən qaçıb gəldi. Oldu tərz. İşin tərzini bildirir. Səbəb bildirəndə nə deyirik? Məsələn, Əlandar itdən qorxub qaçdı. Nə səbəbə qaçdı? İtdən qorxub, düzdür mü? Orada da nə bildirir? Səbəb. Bu üçünü bildirdi mi? Bu şəkilçilər, gördüyünüz şəkilçilər, anda, dıqda, dıqca, arkən, armaz. Bu şəkilçilər bura qədər nə bildirir? Yalnız zaman bildirə bilər. Məsələn, evə çatanda xəbər elə. Nə vaxt, nə zaman? Evə çatanda. Oxuduqda yaxşı öyrənir. Nə vaxt? Oxuduqda. Sonra, dıqca. Deməli, oxuduqca daha yaxşı başa düşürəm. Nə vaxt, nə zaman? Sonra, necə? Yox, təzü, anca zamanda var. Sonra, arkən.
Eve çatarken mənə xəbər elə. Nə vaxt, nə zaman? Eve çatarken. Arkən görürsün zaman bilir. Nə vaxt, nə zaman sualını deyir. Həyat da çatar çatmaz. Mürəkkəb sözdə işlənən şəkilçidir. Çatar çatmaz. Gələr gəlməz. Qaçar qaçmaz. Nə vaxt, nə zaman? O zaman olur. Zaman məzmunu bildirən feili bağlanır. Bu şəkilçi var. AA şəkilçisi. Yalnız tərz bildirir. Məsələn, qaça qaça gəldi. Nə bilim, baxa baxa gedirdi. Nə bilim, gülə gülə danışırdı və s. Bu tipli ola bilər. Bununla bağlı bir neçə söz var. Onlar tez-tez qarşımıza fərqli formalarda çıxacaq. Ona görə də indisiz onlar deyirəm. Demək, dönə-dönə sözüdür. Tikə-tikə sözüdür. Qoşa-qoşa sözüdür. Bax, bu üç söz həm zərf ola bilər, həm də nə ola bilər? Feili bağlama ola bilər. Baxır məqamına, yerinə. Məsələn, desəm ki, dönə-dönə sözünə baxaq. Maşın yolu dönə-dönə siqnal verdi. Bax, bura fikir verin, görün burdan zərfli yoxsa feyli bağlama. Bax, feyli bağlamada nə olur? Bir dənə bu sizi dolaşdırmaz. Feyli bağlamada hərəkət məzmunu var da, ikili xüsusiyyət var, bilirik ki. Ona görə də, harada hərəkət məzmunu görürsünüz, hərəkət məzmunu da var, eynən, o tərz bildirməklə yanaşı. Hərəkət məzmunu da varsa, yəni burada görürsünüz, bu fikir verin, bax, bu hissələrinə. Dön, tik, qoş. Bu feyillərin məzmunu varsa, deməli, o zaman orada feyli bağlamaz. Məsələn, maşın yolu dönə-dönə siqnal verirdi. Dönürdü mü? Dönürdü. Və olur nə? Dönmək hərəkəti var burada, feyli bağlama. Və yaxud da, məsələn, mən bunu sənə dönə-dönə demişəm. Fırana-fırana demirdim ki, dönmək yoxdur da burada, dönmürəm ki. Dönə-dönə təkrarən, dəfələrlə mənasında işlənir. O zaman olur nə? Zərif. Bəli, zərif. Burada həm zərif, həm yetişim. Burada, yox, bu yol sözü olmasaydı olardı. Maşın dönə-dönə siqnal verdi olsa, iki cür düşünə bilərdik. Amma maşın yolu dönə-dönə siqnal verdi. Neçə yol dönür? Yolu siqnal verdi olmazsa, bu söz bununla tabidir, feyli bağlama kimi, ona görə. Bəs yol dönə-dönə keçdi? Yolu dönə-dönə keçdi, ola bilər. Dəfələrlə keçdi, dönərək keçdi, bəli, ola bilər. Bir də ara gərəklə əvəz edin, bax bundan, əvəz edə bilərsiniz. Məsələn, maşın yolu dönərək siqnal verirdi. Həm dönür, həm də siqnalını verirdi. Sonra tikə, tikə-tikə sözü. Bir var deyəsən ki, elə şifahi deyim, bir var deyəsən ki, nənəm paltarı tikə-tikə televizora baxırdı. Deməli, burada nə var? Hərəkət var. Nənəm paltarı tikir, tikməyi var. Düzdə həm baxır, yəni o heç, o da baxmaq da var. Həm tikir, həm baxır, tikə-tikə baxır. Deməli, orada olur nə? Feyli bağlama, çünki hərəkət var. Amma deyirsən ki, qəssab əti tikə-tikə doğradı. Tikirdi mi? Qəssab əti tikirdi. Baxır qəssab adam. Deməli, orada tikmir. Ona görə nə olur? O ancaq zərf olur. Tikmək hərəkəti yoxdursa zərf olur. Və həm də qoşa-qoşa. Məsələn, deyirəm ki, nə biləm, usta maşını qoşa-qoşa danışırdı. Maşını qoşa-qoşa danışırdı. Həm qoşur, qoşmaq hərəkəti var. Qoşaraq danışır. Deməli, burada feyli bağlamadır. Amma bir də deyirsən ki, babam zəri qoşa-qoşa atırdı. Orada cüt-cüt mənasındadır, qoşa-qoşa atırdı. Yəni, qoşmur da, babam zəri hara qoşasıdır ki? Üzü? Mənim babam qoşmur, sizin babalarınızı bilmək. Deməli, o zaman olur nə? Orada olur zər. Qoşmursa zər. Hətta belə deyə bilərsiniz, inkara çevirin. Burada düzdür, biraz çətin olur inkar, dönməyə siqnal verdi, biraz alınmır, onu eləməyin ya da. Bir dənə də söz var, onu da deyim, ürəyimdə qalmasın. Biraz belə olanda ürəyimdə qalır, sonra özümü narahat edir. Deməli, bir dənə də söz var, dama-dama. Dama-dama.
Bəli, bir dama dama göl olur, orada damır. Orada dammaq deyil. Qulaqsan. Nə dedik? Dama dama. Bir də o dammaq feili oldu dedi. O dammaq olanda dammaq məzmunu varsa, dama dama göl olar oldu, nə feili bağlama. Bir də var, dama dama paltar geymişdi. Var aranızda elə bir. Yox, dama dama paltar olanda nə olar sizcə? Dama dama paltar. Sifət. Bəli. Demək, nə kimi işlənə bilər? Zərf yox. Feili bağlama, bir də sifət. Yəni belə. İndi bax, feili bağlama ilə bağlı bəzi məqamları da deyim. Baxın. Feili bağlamanın şəkilçisinin üzərinə şəkilçi artırılmır. Bayaq demişdim. Məsələn, olsun tutaq ki, deyirəm ki, elə burada belə bir şey var, qoy yenə də yazın. Evə çatarkən, nə bilim, yağış yağmağa başladı. İndi fikir verin, burada baxın, çatarkən nədir feili bağlama şəkilçisi, arkən. Bunun üstündən heç bir şəkilçi artıra bilməzsiniz. Və feili bağlama zərflikdən başqa heç nə olmur. Yalnız və yalnız zərflik. İsimləşmir, başqa cümlə üzvü kimi işlənmir. Olduğu bir dənə nədir? Feili bağlama. Feili bağlama nədir? Bir dənə nə? Zərflik. Deməli, yalnız və yalnız zərflik olur. Zərfliyin bütün məna növləri kimi işlənə bilirmi? Siz əslində onu burdan görməliydiniz. Zərfliyin bütün məna növləri kimi işlənirmi? Deməli, bax ora yazmış. Yaxşı. Anlamaq üçün istəyirsən. Nə dedim, arada qalmış bilmirəm. Nəsə, qulaqsa. Feil bağlama dedik. Nə olur? Zərfliyin olur, zərflikdən başqa bir şey olur. Zərfliyin də 4 məna növündə işlənə bilər. Baxın, tərzini bildirə bilər, zamanını bildirə bilər, kəmiyyətini bildirən bircə dənə şəkilçi var idi. Yadınızdadır, bayaq. Nə idi? Hınca. Bir də nə bildirə bilər? Əslində, burada yəni zərfdə olmayan növ səbəb. Səbəb bildirə bilər. Yəni, zərfliyin 4 məna növündə tərz, zaman, kəmiyyət, səbəb ola bilər. İkisində də olmur. Onlar hansılardır? Yerlə və məqsəd. Zərfliyi ola bilməz. Bu ikisi olmur, bunlar da olur. Bunlar kimi işlənə bilər. Əsas şəkilçisini əzbərləməkdir. Şəkilçisini əzbərləyəndən sonra burada çox şey aydın olur adım. Bir də ki, o bax, qabana yazdırmışam mənalar. Onları öyrənin. Əsələm, feili bağlama hazır. Feili bağlama qoşma ilə işləmir hələ? Heç nə. Feili bağlama dünyanın ən məzlum